Belə götürəndə bizim həqiqətən də xalqımıza salam sonda vermək yaxşıdır. Yəni ona görə də mən salamsız başlamaq istəyirəm. Biz elə sadəcə olaraq ölkəmizdə bu gedən proseslərlə, bu haqsızlıqlar, sonra bu ərazi bütövlüyümüzün bərpa olunmasına qarşı biganəlik. Yəni bunun hamısı saydıqca çoxdur. Azərbaycanın həddən artıq anormal qanunları və ya anormal insanları idarə etməyi var. Ona görə də saymaqla qurtarmır. Sadəcə olaraq şəhid vermişik. Bu gün də yəni dünən bu gün fərqi yoxdur. Yəni bu şəhidimizin hələ torpağa qoyulmağından heç bir neçə gün keçməyib də. Yəni bu ona baxmayaraq bu televiziyalarımızda konsertlər çal-çağırlar gedir. Həqiqətən də insanın vicdanı sızıldayır. O şəhidimizin qanı tutsun. O şəhidə biganə yanaşan aparıcıların, televiziya rəhbərlərinin, hökumətimizin, hansı ki şəhidə ki biganə yanaşır, o şəhidimizin qanı sizləri tutsun. Siz həqiqi mənada çox Allahsızlarsınız. Siz Allahınızı unutmusunuz, dininizi unutmusunuz, mənsəbinizi unutmusunuz. Bir nəsildə, bir nəsil şəhidini ağlayır. Söz yox, dəyərli insanlar, dəyərli vətəndaşlar, hamısı o şəhidə ağlayır, hamısı o şəhidə yanır. Siz konsert verirsiniz, sizin şərəfiniz bundan da alçaq vəziyyətə düşsün ki, özünüz öz şərəfinizi televizorda reklam eləyəsiniz, onsuz dedirsiniz. Televiziya rəhbərləri də onu kimi, Xəzər TV-də də səhv eləmirəm, səhv bu Ayzavurdu nədir? Yığıb ora bal oğlanı, nə bilim, çal oğlanı, qaraqaraları yığıb orada konsert verir. Sizə şərəfsizlər, ləyəqətsizlər. Nə olar? Bugün, bu iki gün, üç gün heç olmasa, çıxardın orada Qarabağ qazilərin, şəhid ailələrindən bir konsert yoxda bir dənə bir müsabiqə götürün. Bu xalq da baxsın ki, bir şəhidə qiymət verən var. Bir binamuslar, siz havaq şərəfiniz olacaq, havaq qeyrətə gələsiniz, havaq ləyəqətiniz olacaq. Siz Allahdan qormursunuz. O şəhid sizi qoruyurdu, o əsgər sizi qoruyurdu. Səni kimi şərəfsizi, o televiziya rəhbərin, təzəti rəhbər də qoydular. O hansı ki, deyir ki, nədir, bu neft xalqın deyil, bu neft elə, sizin bu hökumətindir, bu xalqa heç nə çatmır hansı da, bu neft yerin altından çıxır, yerin altından itib gedir, yəni heç bu xalqa kimsə görmür onu. Sadəcə olaraq, Allahdan qorxun, namusunuz olsun, qeyrətiniz olsun, puldan ötəri hər şeyinizi ortaya qoyman, o pulla hər şeyi almaq olar, amma pulla nə şərəf almaq olar, nə qeyrət almaq olar. Sizin kimi bir soytarlara baxanda insan övladın da istəmir hərbiyə getsin, bu vətəni qorusun, bu vətən yolunda canından keçsin. Qeyrətsizlər, saxtalığın hamısını eləmişsiniz, bari bunu eləməndə Allahdan qorxun, Allahdan qorxun, şərəfsizlər, bir namuslar, o şəhid sizdən ötər şəhid olub. Nədir bu şəhidin qisasını istəyirik, torpaq istəyirik, günün axşama kimi hökumətin bütün o polis orqanları tərəfindən izahat götürürlər, danışdırırlar, cəhə ki, terrorçu ilə danışırlar. Hansı ki, o polis 40 gün o uşağı tapmadı, bu günlər uşağın cənazəsi tapıldı. Sizin işiniz hamısı tərsinədir, Allah sizi kəssin, sizin qanunlarınızı kəssin, sizin Dininiz dönüqdür, sizlərin dini dönüqdür, bax bu günləri Allahsız hərəkət eləyənlər, Allahsız aparıcılarıdır, polisləridir, məmurlarıdır, sizin əqdəniz də dönüq, dininiz də dönüq. Bəstirinə şəhid verir, cəmat qan ağlayır, o konserti yığışdırır, sizin Allah bəlanızı versin. O şəhid torpaq üçündə can verir, avariyada ölməyib. Sizin kimi şərəsizləri qoruyanda canından keçir, Allah sizin bəlanızı versin.